Tərtərdə qadın 9 yaşlı övladını amansızcasına yandırdı. Tərtər rayonunda qadın az yaşlı uşağını işgəncə ilə yandırıb. Hadisə rayonun Azad Qaraqoyunlu kəndində baş verib. Belə ki, həmin kənd sakini Dünya Malıyeva Könül Bəhlul qızı yaşadığı evdə himayəsində olan oğlu 2011-ci il təvəllüdlü Dünya Malzadə Telman Rafiqoğlunu nadinclik etdiyi üçün cəzalandırıb. Qadın şişi qaz sobasına qızdıraraq az yaşlının bud, çanaq, qol və əlinə basıb. Hadisədən xəbər tutan uşağın atası Dünya Malıyevin şikayətindən sonra Tərtər rayon prokurorluğunda cinayət məcəlləsinin 133.2.4-cü yetkinlik yaşına çatmayan şəxsə qarşı işgəncə vermə maddəsi ilə cinayət işi başlanıb. Nətər sağlamcı, sabir işgəncə vermişik, boş nədən? Vermişik səni qadın alın. Su iç, bax sən su iç, qov bir dənə tək alın mənim üzə, sonra sən alın. Uşaq odur. Bağır, bura gel, bağır, bura gel. Bura gel, kadın ol, bura gel, daha ne gel? Kardeş, bir daha bura gel, az, az bura gel. Diyelim muhalefet, Sadal, Cabra. Cabra boşa, yok vereceğim, verecek, verecek, Cabra. Yok o Cabra değil, Cabra. Muhalefetin hali yine danışmıyor. Cabra diyor, daha yok, sen de bana. Sana verip de. Yok o muhalefetin, yok o zaten. O vakti.